Qudət Həsənquliyev və Azərbaycan parlament üzvləri, siz bilirsinizmi, Rusiyada nə qədər Azərbaycanlı yaşayır? Türkiyədə nə qədər Azərbaycanlı yaşayır? Azərbaycan vətəndaşı. Yəqin bilirsiniz. Mən buradan Rusiyada yaşayan soydaşlarımdan soruşuram. Sizin orada uşaqlarınız hansı dildə oxuyurlar? Azərbaycan dilində məktəblər varmı Rusiyada? Azərbaycan dilində, ana dilində təhsil ala bilirmi uşaqlarınız? Bəs Türkiyədə yaşayanlar, sizin necə uşaqlarınız Azərbaycan dilində təhsil ala bilirlərmi? Öz tarixlərini, ədəbiyyatlarını, dillərini, adət, ənənələrini öyrənə bilirlərmi? Qudət Həsənquliyev, sən bugünə qədər Türkiyə gedib bir dəfə də maraqlanmışsanmı ki, orada yaşayan azərbaycanlılar öz ana dillərində təhsil ala bilirlərmi? Onların hansı təhsil problemləri var və o problemlərin həlli üçün sən bugünə də nəsə etmirsənmi? Bəs Rusiyada, orada nə iş görmüşsünüz? Axı, o uşaqlar bizim gələcəyimizdir. Məndə olan məlumata görə qeyri-rəsmi rəqəmlərə əsaslansaq, 4 milyondan çox Rusiyada Azərbaycanlı yaşayır. 4 milyondan çox. Hesab elə ki, 3 milyondur. Bu 3 milyon vətəndaşın ola bilsin ki, 500 mini, 300 mini, bəlkə də 1 milyonu azlaşdırdı və təhsil almalıdır. Onlar harada oxuyurlar? Bu şeyləri düşünmək üçün, bu sualları cavab vermək üçün qudrət dövlətçilik təfəkkürün olmalıdır. Həqiqətən dövlətini düşünməzsən, gödəniyyətini yox, qardını yox. Başa düşürsən, əgər sən doğrudan da bu millətin, bu dövlətin gələcəyini düşünmüş olsaydın, görə sənin danışdıran böyük dəyərlər olsaydı, sən oradan başlayardın ki, ay Ləməli, ay düdük, ay alçaq binamuz, sən ölkənin bu qədər sərvətini dağıdıbsan, bəs Rusiyada niyə bugünə bir dənə Azərbaycan dilində məktub açmırsan, niyə? Niyə Rusiyada yaşayan bizim soydaşlarımıza ana dilində təhsil almaları üçün şərait yaratmırsan? O kadrlar orada kimi hazırlayır? Müəllim kadrlarını Rusiyada, Rusiyada yaşayan Azərbaycanlı vətəndaşları hardan tapıl bilərlər, hardan tapılırlar? Uşaqların harada oxudurlar? Ay millət, bizim gözümüz görə-görə, bizim milyonlarla balamız əlimizdən gedir, xəbəriz var. Türkiyədə deyək ki, yeb türsə oxuyurlar. Osmanlı ləhcəsini oxuyurlar, nəsə, öyrənirlər. Bizə lazımdır. Bəs Rusiyada yaşayanlar? Bu gedişlə hara gedirik? Qudət Həsənquliyev, bu gün nə qədər sən neçə xaricdən gələn vətəndaşı qəbul eləmirsən parlamentin binasındakı otağında? Parlamentin sədrindən tutmuş o adi üzvlərinə qədər. Bu gün nə qədər kim neçə nəfər qəbul edib xaricdən gələn Azərbaycan vətəndaşın ki, baban gəlmişəm Türkiyədən, orada biz belə problemlər yaşayırıq. Qəbul eləmirsinizmi? Yox. Məsələ qaldırmışsanmı? Yox. Və sənin nə haqqın var ki, Türkiyəni iddiam edirsən? Türkiyə sənə telegrama göndərib, ki, gəl mənim ölkəmə qul kimi sənə istismar eləyin. Sən Türkiyədə hərbi xidmət görsədirsən, gedib ordusunda qulluq edirsən, gedib şəhid olursan, seçkisində iştirak edirsən, səs verilməsində iştirak edirsən, deyirsən ki, sən? Sən gedib ancaq Türkiyədə, Türkiyənin boğazına artıq ət olubsan, biz... Şəxsən mən gəlmişəm bura, İngiltərə xalqının boğazında artıq ətəm. Mən onun çörəyində burada şəhri olmuşam. Niyə? Mən burada nə işim var? Mənim ölüm var burada. Nəyə görə İngiltərə dövlət və İngiltərə xalqı öz balasının süfrəsindən, boğazdan kəsib məni yedirməlidir? Niyə? Siz bilirsiniz, nə qədər xəstə Azərbaycanı var xaricdə? Bunlar hamısını bu Avropa dövlətləri insan kimi yaşadır. Bilirsiniz, qaçqın var. Hamısından bu Avropa dövlətləri yaşadır. Bəyənmədiyin, o qərib dövlətdən əlində deyirsən, oyuncağa çevirilən.
Sən əvvəla kimin kimliyini yaxşı bilirsən. Kim oyuncaqdır qüdrət? Özünü gözəl bilirsən sən. Yadıva gəlirdi bir də mənlə söhbətində nəyə etiraf elədin sən? Sən bu şeylərə etiraf eləmirsən axı. Sən kimsən, mən kiməm, başqası kimdir? Bula bilirsən axısan. Ağzından bu sözü çıxardığında düşünməliydin ki, mən bu nə deyirəm? Bak, bundan qabaq mənim gözümün qabağında bu qədər hastalara baş verib. Onlara bir reaksiya vermişəm yoxsa yox? Yox, dövlətlə qüdrət belə məşğul olmaz. Dövlətçilik belə dərk eləməz də, belə başa düşməz də, belə sevməz də. Dövlətini sevən, onun gələcəyini sevən. İlk növbədə ətrafında olan cinayətkarlara qarşı mübarizə aparmalıdır ki, ay vilayət Eyvazov, özünü küsur uşağı kimi aparma. Ay İləməli, özünü qumarbaz kimi alçaq gədə aparma. Küsur qoduğu kimi aparma. Başqasının evini belə dağıtmaz da. Bir məhkəməyə, məhkəmənin qərarına çıxat malı mülkü keçir dövlətin büdcəsinə. Ay, niyə heyvan kimi dağıdırsan oranı sən? Güya sən o oyunu məni qorxudacaqsan. Ay, ay. Yo, belə olmaz. Qətiyyən belə olmaz. Azeri iş adamı Nurettin Zülfikarlı 1993'te Azerbaycan yetkililerinin özel davetiyle ülkesine döndü. Ardından milyonlarca dolar harcayarak iki fabrika kurdu. Her şey çok iyi giderken akıl almaz bir şekilde fabrikalarına el konuldu. Cezaevinde yattı. İşte Azeri iş adamının ilginç hikayesi. Şu andaki durumda bizim fabrikaların değeri neredeyse 150 milyon dolarında bir rakamdır. Tanrıza da bu adam kimdi? Ya bu adamın malı mülkünü əlindən alan Rasim Məmmədov, sonradan əvvəl Zeynallının həbsində baş rolda oynayan Enilə Fətullayevi yanındaydı. Əvvəl Zeynallıya 9 iş verdilər kişilər. Yeri gəlmişkən, məsələn deyim mən, dostlar, son vaxtlar, xüsusilə bugün və səhər tezdən bir neçə nəfər yenə də mənə irad bildirirsiniz ki, sən əvəzi müdafiə edirsən, Xural TV-ni buradan belə deyirsən, nə bilim, reklam eləyən, paylaşın, izləyin. Amma Xural TV çıxarıb 2 gündən bir efirində PKK Dürük Varıq Azadəni və onun tərəfdarlarını reklam elətdirir. Bugün də səhər-səhər İsa Qəmbərlə deyəsən bir veriş olubdur. Mənim atmışlar, yenə də gilirlənirlər ki, biz Xural TV nə iş aparır, neyini dostlar? Mən sizə bir şey deyim, xaş edir, mən də üzüm başa düşsün hamı. Xural TV-nin bugün nə fayda göstərdi, mən qətiyyən ilgiləndirməz, qətiyyən. Bir də mən sizə demişəm, oxusaz bir yaqın hamımız oxumuşuz, Dale Carnegie-nin kitabın birində mən neçə bundan qabı oxumuşum onu. Belə bir episod var, orada prezident qaldırır bir generalı, başqa bir general haqqında onun fikrini soruşur. O da başlıyor onu tərəfləməyə. Çox belə yaxşı generaldır, elə strategidir, belə cəsur, nədir, hər birimi yaxşı bilir. Çıxanda fasiliyə dostları düşüb bunu təkər, sən nə axmaq adamsan. Onu tərifləyirsən, o da harada oturur, sənin dalınca danışır. O generalın yaxşı bir cavabı var. Deyir ki, prezident məndən onun haqqında olan fikrimi soruşurdu, mənim fikrimi soruşurdu. Mənim haqqımda onun fikrini o məndən soruşmurdu. Mən onu yaxşı tanıyırım, mən belə tanıyıram. O özü bilər. Onun görə məsələn çox xaş edirəm. Xural TV niyə İqbal Ağazadəni reklam edir? Niyə onun da əxlas tərbiyəsi gədəgüdəni reklam edir? Nəyə görə bizi söhüb təhqil edir insanlarla? Özü bilər, mən onu söhüb deyə bilmirəm dostlar. Əvvəl Zeynalını müdafiə eləmək mənim vicdan işimdir. Mən özümə bunu borc bilirəm. Əvvəl Zeynalının özü hətta belə mənim əleyhimə nəsə danışsa, yazsa, yazıb özə deyibdir. Yazıb da deyib də dəxli yoxdur. Mən əvvəzə görə müdafiə eləmirəm. Mənim öz dəyərlərim var. İnsan hüquqları dostlar qorunmalıdır. O insan mənim düşmənim də olsa. Baxmayaraq ki, əvvəz mənim düşmənim deyil. Əvvəz mən özü dost bilirəm. İndi onun kanalında, onun həyat yoldaşı kimi çağırır. Niyə? Özü belə öz işləridir. Belə şey görə çox xahiş edirəm, biraz səbirdə olun. Mən bilməm onu niyə edirlər, nə təlirlər, nə üçün edirlər, özləri bilərlər. İstənilən halda yenə deyirəm, hər kəs öz əməlinə görə cavab verir.
Mən nə sənə görə, sən də mənə görə cavab verməyəcək dünyada. Çox xahiş edirəm, mən düzgün başa düşün. Milyonlarca dolar harcadı, fabrika kurdu, elinden alındı. Azeri iş adamını kahreden muamele kendi vatanında yaşandı. 1500'e kadar insan bizde çalışırdı. Şimdi artık her şey dağılmış durumda. Nurettin Zülfikarlı kardeşleriyle birlikte Rusya'da demir çelik ve ağır makine üretimi alanlarında başarılı çalışmalar yapmış ve fabrikalar kurmuştu. Yadıza düştü bu hadise. Bunu ben niye takdim ediyorum dostlar? Bu da Hasanguli. Sen bu arada o zaman Ramizi Mehdiyev bu cinayetleri törədəndə sen haykı kaldırıp dedin mi ki siz ne inirsiniz? Aslan İsmailov ölkədə mülkiyyət hüququnun kobud şəkildə tapdanması ilə bağlı çərşənbə axşamı Beynəlxalq Mətbuat Mərkəzində mətbuat konferansı keçirib. Eşidirsiniz, yenə həmin hadisə ilə bağlı Aslan İsmailov o vaxtı onların vəkili idi, Zülfiqarov qardaşlarının, onları müdafiə edirdi. Düz də müdafiə edirdi. Qudret Həsənquliyev, sən onda haradaydın? O haykırı salırdınmı ki, ay adamlar, belə olmaz, qalxın ayağa, investisiyə mühiti çorlanır. Yox. Azərbaycanda investisiyə mühitinin çorlanmasının səbəbkarı başda İlham Əliyevin apardığı siyasət olmaqla qudret səni müdafiə edədiyin o pagonlu it var vilayət Eyvazovla o Əbülfət Rızayev Ordubadın Behrü kəndindən. Onlardır. Sən yaxşı olar ki, birinci onlardan danışasın, ha? Onların qanun hərəkətlərini ifşə eləyəsən və parlamentə tələb eləyəsən ki, belə alçaqlıq eləməyin.